Azərbaycanda və Avropada hürən radikal və radikorlar bəsdirin. Bəsdirin, ayıbdır, utanın, ölüm, yerə girin. Bu dövlətin bu cür inkişafını, bu cür çiçəklənməsini ki, görmürsünüz, ölüm olsun sizə. İsveçrədə yaşayan siyasi fəal və siyasi bloger Süleyman Süleymanlı hakimiyyətin repressiya və təzyiqlərinə görə xaricə mühacirət etdiyini bildirir. Əlavə edir ki, çıxışlarına görə ailəsinə təzyiq edilib, valideynlərini və qohumlarını işdən çıxarıblar. Azərbaycan hakimiyyəti tərəfindən əziyyət, şiddət, repressiyalara məruz qalan insanlardan, Azərbaycan vətəndaşlarından biriyəm. Avropada yaşayan Azərbaycan vətəndaşlarından biriyəm. 26 ildir hakimiyyət hələ də bir ailənin, bir sülalənin əlindədir. Hakimiyyət məni vətən xaini, dövlətə xəyanət və s. kimi ittihamlarla, saxta ittihamlarla mənim ailəmə qarşı repressiyalar etmişdir. Belə ki, atamı, anamı və qohum əqrabalarımın demək olar ki, çoxunu işdən çıxartmışdırlar ki, Süleyman Süleymanlı haqqı demir, vətən xainidir. İlk öncə mən sizə bildirim ki, bu yol Süleymanı Süleymanı yolu deyil. O öyrədilmiş şəkildə kimlərinsə öyrətməsi ilə, yoldan çıxarılması ilə o getdi. Bəlkə də kimsə bu hökumətdən narazıdır. Ola bilər. Narazıdır, incidilir, əzilir, ya nəsə olub, bilmirəm. Bu adamlar deyək ki, gedib orada kənarda hansısa verilən tula payına görə bu dövlətə, bu hökumətə hürürsə, sənin onun haqqın yoxdur axı. Sənin hər şeyin var idi. Sənin gözəl perspektivin, gözəl gələcəyin var idi. Güya bu gedib ora jurnalist kimi hansısa siyasi sərbəst jurnalistdir güya. Mən elə üzümü Süleymana tutub deyirəm ki, əgər ümumiyyətcə sənin jurnalist qadan xəbərin varsa, mən atana nəhlədim. Siyasi fəal bildirir ki, müxtəlif təzyiqlərdən sonra atası ondan imtina edib. Demokratik bir Avropanın demokratik bir respublikasında, İsveçrədə yaşayan mən Süleyman Süleymanlı necə olur vətən xaini ola bilərəm? Və bütün bunları təkrar edirəm, bütün bunları əllərində əsas tutan sülalə hakimiyyəti, hüquq mühafizə orqanları, ümumiyyətcə dünyada hüquq mühafizə orqanları vətəndaşların, xalqın yanında xalqı qorumaq üçündür. Lakin bu Azərbaycanda belə deyil. Azərbaycanda hüquq mühafizə orqanları rejimi, sülalə hakimiyyətini əldə tutmaq üçündür. İndi isə atamı Asif Süleymanovu bir neçə efirlərə çıxartdılar və ondan sonra məcbur elədilər YouTube kanallarının birində. Mənim atam məndən imtina elədi və 50 min cür mənim haqqımda olmayan sözləri dedi. Bilmirəm kimin sözüdür. Deyir ki, inqilabçı olmurlar. İnqilabçı doğulurlar. Sən inqilabçı doğulmamsan. Mən səni Kəlbəcər məhkəməsinə də vermişəm övladlıqdan imtina. Məhkəmənin qərarını da almışam. Yəni, bu heç. Bu məsələnin hüquqi tərəfi. Amma bir insan kimi də sənə deyirəm ki, necə ki, sən axırıncı dəfə dedin ki, əlvida, məni silin, mənə anana dedim də, sildik. Və kim sizə ixtiyar verir ki, kimsə təqdir eləyəsin? Sən fikirləşmirsən ki, sən oradan oturub İsveçrədən kimisə burada təqdir eləyəndə, həmin adam sənin danışığına qulaq asanda, qayıdır, elə heç nə demirəm. Qayıdır deyir ki, atanda anandı. Ayıb olsunsa, ar olsunsa. Siyasi fəalın atası onu bir daha yolundan çəkinməyə çağırıb. Lakin Süleyman Süleymanlı haqqı dediyini söyləyərək yolundan dönməyəcəyini, bundan sonra daha radikal şəkildə çıxışlar edəcəyini bildirib. Yenə deyirəm sənə, dön bu yolda. Bu yol sənin yolun deyil. Balaların yazıqdır. Düşünürəm ki, mənim bu səsimi eşidəndən sonra sən özünü yığışdıracaqsın. Haqqı dediyim üçün, amma mən haqqı bildiyim üçün yolumdan dönməyəcəm. Necə ki, fəaliyyətimə başlamışam, fəaliyyətimi
Davam etdirirəm, hələ bundan da artıq, bundan da radikal, bundan da aqressiv hərəkətlər edəcəm. Təbii ki, mənim gördüklərim bunlarla bitmir. Mən Azərbaycan hakimiyyətinin, hökumətinin cəzalandırılması üçün Avropanın yerli 9 məhkəməsinə 2 aydan bir dayanmadan məktublar, ərizələr, şikayətlər yazıram ki, ölkənin hakim ailəsinə sanksiyalar tətbiq edilsin və Azərbaycan xalqından oğurladıkları milyardlar vətəndaşlara qayıtsın.